Xəzər xəbərə baxırsınız. İldən ilə Azərbaycanda ixrac edilən qeyri-neft məhsullarının həcmi artır. Cari ilin ilk 5 ay ərzində bu sahədə 18% artım qeydə alınıb. Pomidor, mahlıc və fındıq ən çox ixrac edilən məhsullardandır. Ölkəmizdə istehsal edilən məhsulların ixracının genişləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər öz bəhrəsini verməkdədir. Bu ilin ilk 5 ayının statistikası belə deməyə əsas verir. Qeyri-neft məhsullarının ixracının artımı diqqət çəkir. İlk 5 ay ərzində 8,6 milyard ABŞ dolları dəyərində Azərbaycan Respublikasının ixrac həyata keçirilib. Bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 1,3 milyard ABŞ dolları və yaxud 17% çox ixrac deməkdir. Yəni bizim ümumi ixracımızda bu ilin 5 ayında 17%-lik artım olmuşdur. 2019-cu ilin yanvar-may aylarında qeyri-neft sektoru üzrə ixrac isə 787 milyon ABŞ dolları təşkil edib və ötən ilin müvafiq dövrü ilə müqayisədə 119 milyon ABŞ dolları və yaxud da ki 18%-lik artım qeydə alınıbdır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin departament rəhbəri Ramil Hüseyn deyir ki, ixracın artması ölkəyə cəlb edilən xarici valyutanın həcmi baxımından önəmlidir. Yanvar-may ayları ərzində qeyri-neft məhsullarının ixrac edildiyi ölkələr də məlumdur. Bu ilin ilk 5 ay ərzində ən çox qeyri-neft sektoruna aid məhsul Rusiya Federasiyasına ixrac edilmişdir. Rusiya Federasiyasına ixracımız 261 milyon ABŞ dolları dəyərində təşkil edir və bu siyahıda ikinci yerdə Türkiyə Respublikası qərarlaşıbdır və bu ilin yanvar-may ayları ərzində Türkiyə Respublikasına 181 milyon ABŞ dolları dəyərində qeyri-neft sektoru üzrə mal ixrac etmişik. Növbəti yerlərdə isə Gürcüstan, İsveçrə və İtaliya dayanır. Ən çox ixrac edilən qeyri-neft məhsulları aqrar sahədə istehsal edilənlərdir. Ən çox ixrac etdiyimiz qeyri-neft sektoru üzrə məhsul pomidor olubdur. Bu ilin 5 ayı ərzində 104 milyon ABŞ dolları dəyərində Azərbaycan Respublikasından pomidor ixrac edilibdir və pomidor ixracımız 8% artıbdır. Şübhəsiz ki, mahlıs ikinci sırada qərarlaşıbdır və bu ilin 5 ayı ərzində 68 milyon ABŞ dolları dəyərində biz mahlıc ixrac edəmişik. Siyahıda üçüncü məhsul fındıq ləpəsi də 62 milyon ABŞ dolları təşkil edib və ötən ilin müvafiq dövrü ilə müqayisədə fındıq ləpəsinin də ixracında 82%-lik artım olur. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təqdim etdiyi ixrac icmalına əsasən, yanvar-may aylarında Azərkosmos Açıq Səhmdar Cəmiyyəti tərəfindən dünyanın 18 ölkəsinə 16,1 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində xidmət ixrac edilib. Xidmət ixracının həyata keçirildiyi əsas ölkələr Amerika Birləşmiş Ştatları, Malayziya, Fransa və Birləşmiş Ərəb Əmirlikləridir.